أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم Sonra onların ardınca dalbadal elçilərimizi yolladıq. Sonra Məryəm oğlu İsa'nı göndərib ona İncil bəxş etdik. Onun ardınca gedənlərin qəlblərinə şəfqət və mərhəmət saldıq. Rahibliyi isə onlar özlərindən icad etdilər. Biz bunu onlara vacib buyurmamışdıq. Onlar bunu Allahın razılığını qazanmaq üçün etdilər. Lakin ona lazımınca riayət etmədilər. Biz onlardan iman gətirənlərin mükafatlarını verdik. Onların çoxu isə fasiklərdir.